2018 və 2020-ci illər mövsümündə Neftçinin baş məscisi olmuş İtalyalı çalışdırıcı Roberto Bordin ARB 24 telekanalına açıqlama verib. Hazırda işsiz olan 58 yaşlı mütəxəssis Azərbaycanda işləmək niyyətində olduğunu vurğulayıb. In this moment I finished Son iş yerim Moldova çempionatı idi. Orada çalışmağı dayandırmışam. Şərif futbol klubu ilə müqaviləm artıq başa çatır. İndi Azərbaycan çempionatını və əlbəttə ki, xüsusilə bir zamanlar çalışdırdığım Neftçinin nəticələrini izləyirəm. Hazırda Neftçi ilk yer uğrunda turnir cədvəlində bir az geridədir. Ancaq bunu bərpa etməyə və cədvəldə ilk yerə çatmağa hələ də şans var. Neftçidə daxil olmaqla onun kimi top klublarda çalışmışam. İstərdim ki, Azərbaycana qayıdım və orada məşqçilik fəaliyyətimi bərpa edim. Azər Azərbaycanın hər bir klubuna uğurlar arzu edirəm. Tezliklə görüşənədək. 2018 və 2020-ci illər mövsümündə Neftçinin baş məscisi olmuş İtalyanlı çalışdırıcı Roberto Bordin ARB 24 telekanalına açıqlama verib. Hazırda işsiz olan 58 yaşlı mütəxəssis Azərbaycanda işləmək niyyətində olduğunu vurğulayıb. In this moment I finished Son iş yerim Moldova çempionatı idi. Orada çalışmağı dayandırmışam. Şərif futbol klubu ilə müqaviləm artıq başa çatdı. İndi Azərbaycan çempionatını və əlbəttə ki, xüsusilə bir zamanlar çalışdırdığım Neftçinin nəticələrini izləyirəm. Hazırda Neftçi ilk yer uğrunda turnir cədvəlində bir az geridə. Ancaq bunu bərpa etməyə və cədvəldə ilk yerə çatmağa hələ də şans var. Neftçi də daxil olmaqla onun kimi top klublarda çalışmışam. İstərdim ki, Azərbaycana qayıdım və orada məşqçilik fəaliyyətimi bərpa edim. Azerbaycan'ın her bir klubuna uğurlar arzu edirəm. Tezliyle görüşene dey.